Məsələ də ondan ibarətdir ki, Azərbaycan iqtidarı artıq qarşısına məqsəd qoyub ki, ölkəni diktaturaya çevirsin. Bizim gözləntimiz məhkəmədən deyil. Bizim gözləntimiz hakimiyyətdəndir. Ölkədəki baş verən bütün proseslər, bütün həbslər, bütün baskılar, repressiyalar nə məhkəmədə, nə Daxili İşlər Nazirliyində, nə polis idarəsində heç yerdə həll olunmur. Siyasi Menecment İnstitutunun rəhbəri Azər Qasımlı 8 dekabr tarixində Cinayət Məcəlləsinin hədə-qorxu ilə tələb etmə, zor tətbiq etmə ilə törədildikdən maddəsi ilə şübhəli şəxs qismində saxlanılıb. 9 dekabr tarixində Yasamal rayon məhkəməsi onun barəsində 4 ay həbs qəti imkan tədbiri seçib. 3 aprel tarixində isə müstəqil siyasətçinin həbs qəti imkan tədbiri 2 ay uzadılıb. Uzadılmasını ondan əsaslandırırlar ki, Azər Qasımlı çölə çıxanda danışır. Zaten istintaq yoxdur. Adamı təcrid eləmək lazım idi, təcrid eləyiblər və salam. Həyat yoldaşı Samirə Qasımlının sözlərinə görə Azər Qasımlı həbsindən az müddət əvvəl ölkədən çıxmaq istəyərkən çıxışına qadağa qoyulduğunu öyrənəndə artıq həbs olunacağını sezirmiş. Ailə üçün daha təsirlisi isə olub ki, Azər Qasımlı idman məşqində olan 9 yaşlı övladını gözləyərkən həbs edilib. Samirə Qasımlı düşünür ki, Azər Qasımlının məhz o anda həbs edilməsi təsadüfi deyil. Bu addım yerdə qalan açıqlamalar, müsahibələr verən insanlar üçün bir növ gözdağı mahiyyəti daşıyır. Deməli, noyabrın 22-sində Azər ölkədən çıxırdı və ona hava limanında ölkədən çıxışına qadağa qoyulması haqqında xəbər veriləndə artıq onda biz birinci siqnalı onda aldıq ki, həbs çox yaxındadır. Hava limanından qayıdandan sonra birbaşa Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin rəhbəri Elşad Hacıyeva Azər mesaj yazdı, məktub yolladı. Ondan sonra Bakı şəhər Baş Polis İdarəsinə getdi ki, mənə dedilər ki, Daxili İşlər Nazirliyi mənim ölkədən çıxışıma qadağa qoyub. Siz mənə izah eləyin, bu qadağa nə ilə əlaqədardır? Onu bir neçə gündən sonra dəvət etdilər dindirməyə. Güya bir cinayət işi var ki, o cinayət işində Azər sadəcə bir şahid qismində. Yəni, məsələ nədən ibarətdir? Bir tədbirə dəvət olunub, mühazirə demək üçün, yalnız bir mühazirə demək üçün və güya bu mühazirəyə görə onun ölkədən çıxışına qadağa qoyulmuşdu. Əksinə, halbuki bütün bunlar ona görə idi ki, deməli, hakimiyyət orqanları bir özləri üçün vaxt durdular, onun həbsi ilə bağlı tədbirlər görürdülər. Və 15 gündən sonra artıq qondarma və heç bir sübut dəlil olmadan bir cinayət işi açıldı. Güya Azər Qasımlı kiməsə təhdid edib və bu təhdidlə bağlı belə bir cinayət işi açıldı və beləcə həbs olundu. Həbsi bilirsiniz hansı şəraitdə həbs etdilər? Onu bir, necə deyim, bir oğurlayaraq həbs etdilər. Yəni, bu necə baş verdi? Hər şənbə bazar günü bizim oğlumuz Altan futbola gedirdi, məşqlərə gedirdi. Və onu uşaq məşqdə olan vaxtı gəlib onu oradan aparıblar və elə bir şəraitdə aparıblar ki, ona imkan verməyiblər ki, o mənimlə əlaqə saxlasın ki, uşaq orada qalır. Gəl, uşağı apar. Və Azər orada çox narazılıqlar eləyir, etiraz eləyir ki, uşağın anasının xəbəri yoxdur. 9-10 yaşında uşaq məşqdə qalıb və valideynlərdən də heç kimin xəbəri yoxdur. Yəni, kim mənim uşağıma sahib çıxacaq burada, təsəvvür edirsiniz? Belə bir namərd hərəkət edirlər. Bunu valideynlər də görür. Vəziyyəti başa düşürlər ki, Azər həbs olunmaqdadır. Çünki o müsahibələrini də görürlər ki, adam həbsdən 2 həftə əvvəl artıq deyirdi ki, mənə həbs edəcəklər, mənə həbs edəcəklər. Bunlar icazə vermirlər, imkan vermirlər. Azəri zorla maşına otuzdururlar. Təsəvvür edin, valideynlərdən bir nəfər gəlir maşının qabağında belə durur ki, saxlayır ki, siz nə edirsiniz? Yəni, bir insanlığınız olsun, insafınız olsun, burada uşaq qalıb. Neysə, bunlar aparırlar Azəri Yasamal rayon polis idarəsinə. Polis idarəsinə çata-çatda onlar zəng eləyirlər kiməsə icazə almaq üçün ki, bəs belə bir vəziyyət var, uşaq qalıb orada, anasının xəbəri yoxdur. Bir dənə ona icazə verək ki, anasına zəng eləsin ki, gəlsin götürsün. Elə saat 10:05 idi, 11-ə 5 dəqiqə işləmiş. Azər zəng elədi, dedi ki, Altanı sən özün tez götür. Mən dedim, nə baş verir? Dedi ki, özün bilirsən. Və həmən də telefon qapandı. Zəng, nə qədər etsəm də Azərə, zəng alacağım, cavab vermədi. Və mən bildim ki, Azər həbs olunub. Gəldim məşqdə gördüm ki, yaxşı ki, heç Altanın xəbəri yoxdur nə baş verdiyindən.
Altan demə, məşqdə idi. Altan heç xəbəri yoxdur ki, atasını həbs eləyiblər. Atasını sadəcə o gözləmə otağından gəlib aparıblar. Uşaqları ki, hardakı valideynlər gözləyirlər. Bütün bunlarda bir məqsəd və mesaj var. Məqsəd odur ki, Azəri bu şəkildə cəzalandırırlar, onun ailəsini bu şəkildə cəzalandırırlar, onu uşağı ilə, ailəsi ilə incitməklə bu şəkildə cəzalandırırlar. İkincisi də digərlərinə mesaj göndərirlər. Çünki bilirdilər ki, bu sadəcə gizli qalmayacaq. Bunu mən danışacağam, bu ictimailəşəcək bu məsələ. Və o zaman digərləri də düşünəcək ki, əgər Azər Qasımlıya 9-10 yaşında uşağı ilə bu şəkildə sınağa çəkilir, bu şəkildə incidilirsə, bu şəkildə məsuliyyətsizlik edirlər, uşaq qalır hardasa məşqdə, sahibsiz. Bu hamıya mesajdır ki, bu sizinlə də baş verə bilər, hətta bundan ötəsi də ola bilər. Bundan daha pisi də ola bilər, betəri də ola bilər. Və digər ictimai mövqe qoyan, məsələlərə biganə qalmayan insanlar da bütün bunlardan özlərinə baş verənlərdən dərs götürürlər. Yəni mesaj budur. Bizim gözləntimiz məhkəmədən deyil. Bizim gözləntimiz hakimiyyətdəndir. Ki, hakimiyyət bilmirəm nələrisə hesablaya bilər, nələrisə təhlil edə bilər, nəyisə düşünə bilər. Hansı bilmirəm ovqatla, hansı hesablama ilə, hansı düşüncə ilə hansısa bir qərar verə bilər. Bunu heç kim deyə bilməz, heç kim proqnozlaşdıra bilməz. Yəni ölkədəki baş verən bütün proseslər, bütün həbslər, bütün baskılar, repressiyalar nə məhkəmədə, nə Daxili İşlər Nazirliyində, nə polis idarəsində heç yerdə həll olunmur. Yalnız bir yer var, prezident aparatı. Vəssalam. Yəni ona görə də biz nə gözləyəcəksə, onların qərarını gözləyəcəyik. Yəni söhbət bundan gedir. Bütün ictimai fəallardır, bütün jurnalistlərdir. Yəni bu gün qondarma müxtəlif necə deyim, qondarma cinayət işləri ilə açılan, daha doğrusu həbs olunan insanlar ki var, Kürdəxanada yerləşən. Mən ona Kürdəxanada şərti deyirəm. Yəni istintaq təcridxanası deyil, ora girovxanadır. Ora girovluqdur ki, bu insanlar publik ictimai fəaliyyət göstərməsinlər, ictimai fəallıq ölsün. Bu təkcə onların, oradakı insanların, yəni jurnalistlərindir, digər ictimai fəallarındır. Şəxsən onların təcrid olunması deyil, onların girov götürülməsi deyil. Bu həm də digər jurnalistlərə aiddir ki, artıq ictimai fəallıq ümumiyyətlə aradan qaldırılsın. Hətta bunu Azərin özünə dedim ki, Azər, bu 4 ayda ölkə o qədər dəyişib ki, bundan əvvəl sən kimsə dəvət edirdi səni, gedirdin müsahibə verə bilirdin. Hansı jurnalist səni zəng edirdi, hansı məsələ ilə bağlı. Təsəvvür elə ki, indi o jurnalistlər yoxdur. Hətta dünən mən bir şey eşitdim ki, Azər Qasımlının həbsindən sonra bir neçə nəfər var idi ki, çıxış edə biləcək ekspertlər. Artıq onlar da çıxış etmək istəmirlər, müsahibə vermək istəmirlər. Nə üçün? Çünki bilirlər ki, həbs olunur. Yəni, sadəcə danışmağa görə sən həbs olunursan. Azər Qasımlı son həbslərinə qədər, həbs olunana qədər dediyi bir şey var idi ki, ölkədə siyasət yoxdur, siyasi səhnə qapanıb. Ona görə də mən özümə etiraz əlaməti olan siyasətçi deyə bilmərəm. Yəni, mənəvi olaraq siyasətçi deməyə haqqım yoxdur. Siyasət çünki hərəkətlilik deməkdir. Hakimiyyətin istədiyi odur ki, heç kimsə danışmasın və o danışa biləcək kanalları belə qapadır. Mənə toxunan bir yazı var idi. Mən onu mütləq burada demək istəyərdim sizə. Şahnaz bəylər qızı həbs olunanda Fatimə Mövlanlı ona həsr olunan bir yazı yazmışdı. O qədər gözəl onu ifadə etmişdi ki, Şahnaza müraciət edərək, müəllimə müraciət edərək yazmışdı ki, deyir, təsəvvür edin, siz bizə həmişə onu deyirdiniz ki, şəhər alınıb, amma şəhərdə təslim olmaq istəməyən bir neçə əsgər var ki, sonuncu güllələrini atır və biz o sonuncu güllələrik. Fatimə özü o güllələrdən biri oldu. Bugün mən burada müsahibə verirəm və mən də bilirəm ki, bu da hansısa sonuncu güllələrdən biri ola bilər. Kaş ki olmasın. Və bizim bugün yaşadıqlarımız bax bunlardır. Bir-iki jurnalist varsa, gəlib nəyisə işıqlandırırsa, hansısa müsahibəni götürürsə,
Bu həmin son güllələrdir. Dəyişim baş versin. Nə baş verəcəksə bu son güllələrin hesabına baş verəcək.